à la Madeleine. À la Madeleine. Par la Cigale. Dağlar eden gözleri güle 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 dağlara değin dağlara değin çekmesin bir de dumandan perde dözmerem derde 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 yollara değin yollara değin olsunlar yarın yarın olsunlar yarın tez görsün bari. Bu kimin evidir? Bəxtiyar kişinin evi olub, oğlu yaşayır, Abbas. Yaşayır indi? Yaşamır da, indi o da köçüb gedir. Köhnə evdir bu da deyəsən. Bu da köhnə, sulaq. Sıvaq vurublar, amma. Köhnədən tikilən evi. 40 il, 50 il bundan qabaq tikilmiş evlərdir. 5 il bundan qabağa kimi nə qədər əhali vardı? Demək olar ki, hamısı burdaydı. Azadlar, vallahan da. Yəni bir 20 evdə olsa yerində idi? Yox, çox, 40 il, 50 il. Yaşayan adam şəhərdə olub, hamısının evi var. Son 5 ildə deməli bu faciə burada baş verdi də belə deyək. Allah Allah. Yəni bu 5 il ərzində bu belə deyək də xilas eləmək olar da. Yerimizə də axsaqqal olub da elə belə axsaqqal. Sağ olun ki qeyd edirsiniz. Bakı şəhərində köçən vətəndaşın hamısı Qaraq Uzunqızdan öləndə buraya gətirib dəfn edilir. Ancaq təzəlikdə yox. Təzəlikdə dəfn edilirlər daha. Yəni bizim nə qədər bu kəndin ölüsü olub Qaraqda, şəhərdə zadda. Gətirib hamısını burada dəfin eləyir. Niyaz kişi, həm bu kəndin axsaqqalı olub, həm memar işlərini görə bilib, həm də baxın, gəlin, səliqəyə baxın. Bu səliqədən artıq inanıram ki, elə doğrudan deyildiyi kimi, indi övladları bizi üzrü saysın, amma əlim donsa da bunu açım, bir baxaq, yenə bağlayacağım. Gəl bura zəhmət olmasa, Tural, baxaq. Çox möhtəşəm, bu heç, bu ta, aa, su da dolub içində qalıb. Bax, bunu, bilsən də bu nədir? Nə deyirsiniz siz buna? Bilmirsən. Əlüzyan deyirlər də. Ki, rus nə dedi amma. Elə biz nənə babadan əlüzyan eşitmişik. Səliqəsinə baxın evin eyvanı. Şüşəbənd deyirsiniz də yəqin ki, hə? Yoxsa aynəbənd? Aynəbənd. Aynəbənd. O onun təbii ki, bu bizdə adət olub. Əsas da türk elində bu göz dəyməsi mütləq olmalıdır. Mütləq at nalı. Mütləq və bu əl işlərində bu kişi öz eləyib. Nədəndir bu dəmirdən? Betondur bu. Bu Allah haqqı elə bildim dəmirdir. Gör, betondan eləyib bunu. Ay maşallah. Qapısını da bağlayıb gedib səliqəsi öz yerində. Yəni bu taxtalar düz də ola bilərdi. Görün səliqəyə baxın, mən psixoloji yanaşıram. Baba bu formada səliqəli eləyib ki, dönəmində ən məşhur evlərdən biri olub, hə? Kənd burdan da hər yer görsənir, bir burada baxım. Burdan da kənd gözəl görsənir. Bəlidir. Keçən il istifadəyə verilib Abbasov Seyqamda. Bax, evi Bakıda yaşayır, evi təzə tikdirib. Düz, biz Qəbirsanistan bu yandı. Bax, təzə tikdirib. Bura nə olur? Bu hamamdır. Bu kəndə 2-3 ətrafda olan kəndlər də belə deyək, gəlirmiş işləyəni, məktəbi və s. Sovetlik deyirlər də bir növ. Amma indi görün, zaman necə dəyişdi ki, o kəndlər yerindədir, bu kənd boşalıb. Həyatın işinə baxın, həqiqətən də məktəbə gəlirdilər. Dönəmində qaz olub bu kənddə. Yəni, bu kişi burada otur, köşmə söhbəti yox. Deyirdi, belə yeri tapmışdan. Bəli, bəli, bəli. O gedənin sonra artıq... İndi gənclər də qınamaq olmur. Amma yenə də deyirəm, necə boşalıbsa gül kimi gözəl bir yer. Əs-salamu aleykuma. Salam, xoş gördük. Necəsiniz? Çox sağ olun. Adınız nədir? Zakibi. Nə? Zakibi. Zakibi, nə qəşə adın var? Çox sağ olun. Kim qoyub bu adı? Atam, anam. Bəl, bəl. Burada olur qodanım, tək yaşıyor, burada. Evlatlarınız çoxdur. Qızları, qızları ərə gedir. Rayondadır. Qızları ərə gedir, rayonda yaşayır. Gəlmirsən evini ziyarət eləməyə deyəsən. Hə, beşik. Ruhun buradadır. Bəli, bəli. Doğma yurdun. Hə, qadın. Belədir. Boşalıb kənd. Boşalıb, hə. Xatırlayırsınız da buranın qaynayan vaxtlarını. Hər şeyin, hər şeyin. Hə, 10 gündür getmişim, darıxdım, gəldim.
Tək yaşamaq imkan deyil. Çox heyf. Gedib 4 ev qalıb burada. Ha, istəyirsiniz də qayıtsınlar amma. Hə, nə istəyirik? Onlar qayıtsa mən də tək də olsa yaşayam. Yəni bir 10 ev qayıtsa bəs eləyər. Hə, vallahi, hə, səs olsa, küy olsa, səs, ay, ışıq gözəl olsa. Dedin ona, hə, səs olsa. Bəli. Səs üçün darıxmışam. İnsanlar şey bezir. Allah. Belə ki, onlar istiyə meyilli ağaçlardır. Bura da soyuq olan yerdir. Bura avqustdan sonra göz demək olar ki, belə olur, bax. Ay, çox gözəl mənzərədir. Valla, heyifdir bu kənd. Təkrar-təkrar edirəm bu ailələrin, bu 4 ailənin sayəsində daha doğrusu bu kənd yaşayır. Amma bu alça. Hə, alça. Heç yığan olmuyor belə bir xarab olub gedir. Yox, yığılmır. Onu kim deyil? Adam mı var yığa? Onun hamısı tökülü vaz gedir. Tək qalırım. Hansı da ev səninki? O yuxarıçı. Köynə evdə atandan qalıb yoxsa? Bəli, gözüm tikdirmişəm, atamın ev aşağıdadır. Geri gəlmişəm bu ev, siz keçin, narahat olmayın. Zakibə xanımı gördü, bayaq dedi, gəlmişəm evimə dəyməyə və gözəl söz işlətdi ki, səs-küyü eşitmək istəyirik bu kətdən. Bax, həmin xanımın evidir. Atasından qalıb yoxsa özü ərindən? Həyat yoldaşını, Allah rəhmət eləsin, həyat yoldaşı da 61 yaşında dünyasını dəyişib, ondan qalıb və o da onun evidir, gəlir ziyarət eləyir, qapısını açır ki, mütləq qaydada heyif, Allah, sözün bitdiyi anda, davam eləyirik. Bu çəndir və çənin də yer gəlmişə qaz borusunun daxil olduğu yer var, deməli qaz əməli başda olub burada. Gətirmişdi, qaz da sönəndən sonra. Hə, onu gətiriblər, onun gəlməyə düşmüyüb bu kəndə, qaz kəsilib. O gəlməsəydi, bəlkə də hələ də qazınız vardı. Qirpəsinin azadına bax qazımızın, qazımız yanlıb, 10-15. Nə deyirsiniz ona? Qirpi. Hə, motordur o, nədir o? Nə? Hə, qazı azaldı bu artıran, hə, olub da, yəni sübut kimi göstərək ki, bax orada. Amma evlər burada, bu kənddə fərqli oldu ki, bax, bütün kənddə bu Tovuzun bu istiqamətində məsafə var evlərdə. Məsələn, biz kəndlərə gedirik ki, yaxındır, sizdə amma əməlli məsafələri var, hə? Mənə tikilişlərdir də, məsələn, biri o təpədə, biri... Ay, sağ ol, yəni belə tikiblərdir, deməli təsərrüfatla. Təsərrüfatını bir kənarında da evini tikir. Hə, bax, indi o ev kəndini keçək göstərək. Ora hansı kənddir, bax, evin olacaq? Qalaboğul. Nə? Qalaboğul. Qalaboğul. Oradan bura demirəm, məktəbə gəlir uşaqlar. Aa, bax, o dedikləriniz nə yaxşı üst-üstə düşür. Deməli, bax, o kəndi göstər, Tural. Hamısı da yerindədir. Bir 90-80% yerindədir bu olar. Hamısı yerindədir. Bir nəfər orada köşmək. Oradan bura məktəbə gəlirmişlər. Siz təsəvvür edin bu kəndin tarixini, inkişafını. Adam ən çox ona yanır alışır, söz var ki, zamanında hamının həsrət apardığı kənd indiki halına baxın. Tək bu kəndə aid deyil, getdiyimiz bölgələrdə... Oradan qabaq 11 illik olub. O kənddən qabaq bizdə 11 illik olub. Orada 8 illik olub. Əslində... Oranın uşaqları buraya gəlir. Kimin əvvəli, əstağfurullah, kimin axırı belə deyirlər, amma camı... Bir dəfə də mən misal çəkirəm ki, bəzi məmurlar qoy bilsin ki, ümumi olaraq deyirəm bunu, elə bilməsinlər də, o kreslo həmişə o cürdür. Zaman elə dəyişir ki, biz gördük o nazirlərin, məmurların işdən çıxandan sonra halların. Nədir? İtburnu. Öyrə, çox gözəl xeyir. İtburnu burada öz-özünə bitib, yoxsa? Bəli, öz-özünə, öz-özünə bitib. Buradan ora kimi hamısı itburnu. Hamısı itburnu, bax, istifadə edin, pulsuz. Pulsuz deyirik, gəlib götürən yoxdur. Götürən yoxdur, adam yoxdur, yaşayış yoxdur. Yaşayış yoxdur. Mənə bax, xanımın yığırdı mı bu itburnuların? Yığırdı mı? Yox, indi görürmü, xanım işçi görürmü? Bizim xanım onu şəhələri görəndə deyir, mənim davranım qalır, deyir başım ağrı. Mən də onu ütəriyirəm, istəkənlə salır içirəm. O istifadə eləmir.
Mənə bax. Qaldın da gəl indi ki gəlin. Dayı qızı da boşamaq da olmur dediyim kimi. Yo. O yana dur demək də olmur. Bəli, bəli. Ona görə məcbursan, çoxla kimi dözəsən. O dəyənə qulaq asırsan. İt burnu pisdir desə pisdir. Qaşıq qaradır, qaradır. Dayı qazan. Allah köməyini. Sən vallahi mən baxıram ki gözəl insansan sən də Allah canını sağ eləsin. Bu qar yağanda da buranın qarından olmaz. Yoxsa az yağar. Bir qar havasıdır. Çürüməsən getmir. Bu yerdə qar yağır. Onun üçün deyirəm də, yolumuz onun üçün bağlanır. Buraya nə qədər yığılır, bir-birə yağırmı? Kürək də oradan gətirir, burayı düpbədüz edir. O belə. Deyək, bu yolda sən hərəkət et. Yol buranın, bax, o qarda şərait olunur. Belədən olur, gülüşüm yolumuz var. Özümün var, xoşuma gəlir. 86-cı ildən almışım. Qazatmış, altı orada qarajdadır. Sürmürsən? Evdə. Yox, nəyə sürürüm? Xanım deyir, məni mindir gəzdir. Yox, o nevinə gəzir. O ne? O da qaz 66-ya minmir, hə? Minmir, qabağlar onun. O da dəyişmir. Bəli, bəli. O da dəyişmir. Vallahi, da öz aramızda qalsın. Zamanı dəyişib, o da dəyişib. Zamanında onunla aparıb gəzdirmişdin, bəli, də hər halda. Gör, indi o da zaman keçib necə dəyişib. Mercedesiniz idi zamanında. Zamanında Mercedes idi, ay sağ ol. Üstündə gedirdik, bu 40 kilometr gedir, qayıdırdı. Rayonundan pazarlıq elif gəlirdik. Həftədə bir. İndi deyir öldür məni minmərəm. Yo, kim minər ki onu? Ay zaman necə dəyişir. Bura gəlmir. Uşaqları bildikdə heç olmasa bax xanım nənəmiz heç olmasa bu kişiyə xadir. O da deyir yox mən Niva ilə gedirəm. İndi gəlmir. Hə, gəlmir. Deyir gəlin kim davlayını qalxır burda. Bəlkə bir şeirdən, musiqidən nəsə desən könlünü xoş eləsən gələr. İnanma. Deyən onu mən tanıyıram. Sən məni kim tanıyam? Daha qızım mənim ki sən. Gəldi, söhbəti yoxdur. Salamlayıram buradan, Allah ömür versin. 5 də nəvəsi var yer gəlmişdir, nə 5? Baba, hələ kənd davam edir, doğrudan gözəl dedi. Bax, baqqallının adın mənasını bilmədiniz də konkret, gərək soruşum. Demirəm mən. Qalmaq deyil, bax. Lalağa gəlirlər, o vaxtı oralarda uğur keçmiş vaxtı. 40-cı ildə zaten. Orada qoymurlar onu yaşamaq, mallı heyvanı uğur vaxtlarmış. Burada köçüb, buraya yaylağa gəlir. Gələndə gəlir, qalır, qaydır, gedirmiş. Sonra gəlib baxıb görüb yaxşıca mənzərəli yerdir. Qalıblar burada. Qalıblar burada. Gəlib deyir, baxdıq, daha qalaq burada. Ha, baxqal. Hə, baxqal olub, sonra baxqal olub. Ha, mənası belədir. Yəni çox gözəl. Su oradan gəlir, motor vurur, bax. Bu evdən aşağıda su gəlir. Mən çəkdirmişəm, düz oraya qapıya, putat qapıdan da kran daxır. Motor oradan bu təpiyə vurur. Düz bir təpiyə vurur. Yəni ev, öy başı su gəlir. Bu kənddə də hər evin öz mənzərəsi var. Eynən bu sözü mən lirikdə də demişəm. Çox maraqlı mənzərələri var. Oksigeni də göz önündə. Dərəcəniz nə dərəcədədir? Yəni hamı bir-birinə qovdu yoxsa hamı bir-birinə qovdu? Hamı. Qıraqdan qız almırdı, qırağa da qız vermirdilər. Gözlərindən alır, özlərinə də verir. Davam eləyir. Yeri gəlmişkən çox gözəl adətlərdir. Çünki əgər əvvəl bunu xüsusi olaraq qeyd eləyək, belə təpələrdə, dağlarda ən çox da ona görə hər zaman biz qeyd eləyirdik. İndi kişi də təsdiqlədi. Həm düşməndən qorunmaq üçün, həm belə oğurluq hadisələrindən qorunmaq üçün. Əslində bu görüntülərlə bərabər təqdim edirik ki, qoy bu sizin gələcək nəslin nümayəndələri bu kəndi həqiqətən də qorusunlar. Bura nədir belə xüsusi olaraq dairə? Bu burada avar yeri. Oğlan vardı, zil maşını vardı. Sabit ölmüşdü burada, ona görə. Orada dəfn olunur. Yox, yox, yox. Orada ora yol olub. Burada yol var idi, bax belə yol çıxırdı burada. Qanı oraya düşmüşdü, orada bir ziyarətgah kimi zad eləmişdilər. Amma yol olub buradan belə? Hətta buradan belə, bax belə çəpəsində yol var idi o vaxt. Salat çoxdan, lap sovet deyirəm.
Bu yol, bak bu yol yeri bir sonradan salındı. Böyle çıkardı. Ben sonra işlettim. Diyelim bu evi isteyen de aşağıda olur. Bəs yaxşı, bu kənddən aşağı kəndlərə köçən olub, yoxsa birbaşa rayona köçürlər? Rayona aşağı kənd, hara köçür? Ha, elə, rayona, ancaq rayona köçür. Aşağı kənd, xoğar kənd, köçən köçüb gedir. Hamı şəraitsizlikdən köçüb gedir. Nə mənada şəraitsizlik? Oduna imkan vermirlər meşədən gətirəsən. Həməşə, məsələn, pulsuz gətirirdik, tüstü pulu deyirdilər, tüstü pulu ödəyirdik. İndi artıq bir anı gedib biletini almalısan, bir, o da bir maşın odundur. Bir maşın odunda 500-600 manat əmələ gəlir. Burada bize sərf eləmir, çatdıran mı? Bəli. Bir adamı en azı bir öyə düş maşın odun lazım. Bəli. Bak, bir qışa nə qədər odun istifadə olunur məsələn 3 ay? 3 maşın, 4 maşın yandırmağa bax. Bir ev o mənalı. Burada yay da ocaq yanır. Bütün il boyu yanır burada. Böyrəklə nə istifadə edib bişirirsən? Ancaq odun. Bir ad gedir. Məsələ deyilir, Nizami müəllimin evidir. O İmranın bu evlərdə. Bəli, o filan kəsin evidir. Burada küçə söhbəti yox. Nə qəşə o qaya qalıb orada. Oranın nəsə müqəddəs yerliyi var mı sizin, yox, sizin üçün? Yoxsa adi bir qayadır? Adi qayadır. O qədirdir belə qayalar. Bir baxsan. İndi oradan aşağı gət görmür. Bak, bu evlər kimin evlərdir dedik? Təxminən adadın Nizamin Tural göstərsin. Göstər Tural mənzərəli yerləri. O da rəhmətli Şahmar var. Öldü getdi. O da Ramiz müəllimdir. O yan ki, o biri keçəl deyilir. Onun evidir, o da Türətin evidir. İnternet bir qapısını çəkir. Yaşayış yurt çəkir. Deməli, hörmətli tamaşaçılarımız, daha bir, çox da təəssüf olsa nümunə deyək buna. Şəmşir adlı kişinin həyəti, obası belə deyim. Bax, orada lobyanı əkib, sonra kəndi tərk edib deyənə lobya da o formada qalıb, xarab olub. Hə, belə deyək də, artıq quruyub, lobyanı da yığmayıblar da, düzdür mü? Çox təəssüf. Gəl bura Tural, bax burdan da görsənir. Heyif. Xeyli də əkib ha. Çox əkib. Çox əkib, bax burdan da görünür. Nəyi demək istəyirəm mən? Birdən qərar verirlər bu kəndin cəmaatı. Yəni dözürlər, dözüblər, dözüblər. Sonra deyib mən də gedirəm. Bax ona görə də bu əkdiyi lobya da heç gəlib yığmayıb da qalıb bax bu formada. Amma burada yaşayış olsaydı o lobya heyif. Heyif, çox heyif. İsraf olunub. İnternet üçün, belə bilməyənlər üçün deyim ki, deməli qoşulursansa, bir il ərzində 25 manatı ödəməlisən. Yox, əgər istəmirsənsə internet, telefon sənin üçün çəkirlər, 110 manat pul ödəməlisən. Təsəvvür edin. Bu bir. İndi, bax bu kənddə dediyimiz kimi, 100-ə yaxın ailədən sadəcə 4 ailə yaşayır. Bu boyda da xərc çəkilib bura. Dövlət pul ayırıb ki, internet olsun bütün kəndlərdə. Amma evlərin olmayan bir evlərə çəkilməyi bu doğrudan da absurddur, gülməlidir. Yəni adamlar yoxdurlar, yaşamırlar bu kənddə. Tərk edib gediblər. Yəni niyə çəkirsən? Doğrudan da o boruları nə olar da Aztelekom Azərqazla iş birliyi qura bilərdi. İndi belə deyək də dostcasına. Deyərdi ki, o boruları yaxın məsafədədir də 8-10 km məsafəyə kimi qaz var. 8 kilometr. 8 kilometr bu boruları oradan bura çəkməkdənsə qaz kimi istifadə eləmək olardı. Çox təəssüf. Yəni, heç olmasa, məsələn deyirik, biz indi bilmədiyimiz şeylər də ola bilər, amma faktiki gözümüzün önündəki bu mənzərə odur ki, bura qaz yoxdur, amma internet çəkirlər. Bu kimin evi olub? Qiyaz gilin evi olub. Nə işlə məşğul olub o göstərir? Bura dam olub, evi olub. Toyvlə, burada evi. O, biraz əvvəlki evi qaydanda göstərərik. Qiyaz gilin evi olub.
Buranın da ayrı bir mənzərəsi var, ay yeri gəlmişcək. İndi ora çıxanda Şamlıq. Ha, indi gözəlliyə gedirik də. Şamlıq sonrası görünür. Bu qayanın başını çıxanda görünür. Ha, gözəl. Heyf, heyf, çox heyf bu kənddən. Bak, bura məktəbdir, düzdür. Amma orada yeni bir məktəb tikdilər. Bu məktəbi bunu tikdilər də. Buna baxsan, bu da məktəb. Bu da məktəb. O məktəb, bura da məktəbdir, hə? Bu çiftə tikilir. Bu ən birinci köhnədən sonra. Mən ilk bax onu təzə tikiblər də o məktəbi yuxarıda. Bəs bu yerində idi də, bunu təmir eləmək olmadı. Yox, bu məqsəd tikdilər də. Nə məqsədinə? Vallahi qəribə bir kənddə, sizin kənddə qəribə bir hal var. İnternet çəkilər lazım deyil. Məktəb əməli başda indi 5 uşağa görə durub bir məktəb tikiblər. Amma məsələ onunla ibarət. 20-30 uşaq. 20-30 uşağı bura yerləşdirə bilmədilər yəqin. Ən axırlardan gedir söhbət. Yeni məktəbi də burada tikiblər. Şəraitimizin yaxşılanan devri. Cəmaət köçdü getdi. Mən istəyirəm ki, siz ikiniz də keç Vaqif dayı bura. Keç. Bax elə ikiniz də biz o bir tərəflərin deyirik, açıq deyirik, telemekanda yeganə olaraq söz yox. Amma istəyirəm bir bu bir tərəflərində deyək, Tural çəksin bizi göstərsin. Bir də var siz səslənin də bu insanlara ki, qayıtmaq istəyən bir cəhd eləyib qayıtsın, kəndimiz abadlaşsın, gözəlləşsin. Yox, qayıtmağına qayıtmayacaq. Yenə qazımız olsa, bu vaxta qədər oturar qalar burada. Bu nəyə tər qalsın? Bu qalmaq üçün yanacaq lazımdır, odun lazımdır. Yəni onu deyirəm ki, əgər bu gün deyilsə ki, tutaq ki, bir aya qaz çəkilir, neçə ailə qayıdar bura sizə görə? 100% Hər kədə hamısı qayıdar. Hamısı. Asfaltın var. Çünki uzaq yerdə deyirlər, rayondadırlar. Rayondadır. Yəni baş, rayondadır. Bunu mütləq qeyd edirlər. Bu adamlar Bakıda, yəni 90% rayondadır, Bakıda deyirlər. Yəni yavaş, yəni rahat formada. 10 dənə ev Bakıda olsun, 10 ev qalan, hamısı ən azı dediyimiz kimi 50 ev də olsa qayıdacaq. Qaz olandan sonra kimdir gedir? Gəlib qazını yandıracaq. Odunun istifadə eləyəmir. Hətta belə deyək də bu adamların dilindən, əgər lazımdırsa adiyyəti qurma ki, gəlin sübut eləyin ki, bir 30 ev yaşayacaq, məsələm deyirik. Onlar gəlib imza atarlar ki... Buraya sovetliyimizə gəlmişdi deputatımız. Kim idi deputatınız? Bizim buranın deputatıdır, bizim sovetliyə baxan deputat. Adım bilmədiyiz. Nə tər mehriban görüş olubsa? Hə, xanımdır, gözəl bir insandır. Deyir, təklifinin hamısını bana ərzə formasında bildir, mən də aparayım. Verim oraya, qoy baxsınlar sizin işinə. O kətdə yaşayıb, bey, bax. Süftə gələndə, növbəti gözəllik, növbəti gözəllik, növbəti gözəllik. Gəl, o qayaya bax. Aa, bu qaya nə qəşə belə qalıb burada. Onun başına çıxın. Doğrudan. Allahım. Gəl çıxaq da, yox, biz kimlə əksiyik. Yox, sən indi çıxma, mən bu qayanın, onu yox. Hə, buna hamı çıxırıq da, yəni de namilə özü göstərmə. Biz özümüzdə gəlib çıxırıq. Bəli, bəli, hamı çıxırıq. Bu uşaq vaxtı gəzmirsən mi bu dağları ikiniz də? Ay canı sağ olsun, sən Allah. Duranmıram. Allah haqqı. Düz büyün küyünü, büyün küyünü, büyün yox. Gönlə gözəl söz, bir də onu deyir. Quranı and olsun, meşədə getdiyimiz meşədə olan ağaçları da bir-birimən tanıyır. Bir-bir. Allah Allah. Yəni gəzmisiniz, oynamısınız. O dəyərlərimiz var idi, oyunlarımız. Mən getmişəm, duramıram, qayıdıb gəlmişəm. Maşının benzin söküb arvad uşaq da heç kim yoxdur. Arvad gəlir. Dayı qızı da yoxdur. Yox, dayı qızın gətir. Vallah dayı qızın gətir. Bilmirəm, davlənisi qalxır. Qayıdıb elə gəlir. Dayı qızından möhkəm yapış hələlik. Burdan solla qalxaq uşaqlar. Yox, oradan. Buradan. Ehtiyatla, natural. Amanın günüdür, arıq bir oğlansan. Əsas odur, komandirovkanı vermişəm sənə, söz yox. Həməşə vəzifə başındır. Can, Allah kömək olsun. Bunlar öyrəşib buranın qalxmaqlarına bax, səliqəli.
Əsasən biz qalxırıq. Nə də olar? Nə? Daş yarpızı. Daş yarpızı? Görə dərməni. Baxın kişi bu. Qoy görüm. Deməli daş yarpızı. Aha, fərqliyi var. Daş yarpızı, yəni daşda bitən yarpız. Gəldi. Oy my god. Çox gözəl. Çox gözəl. Bunu biz də köçürdək tariximizə. Gözəlliyə baxın siz. Dəhşət. Tovuzun ən sonuncu kəndlərindən biridir, amma burdan qalxmışıq. Hər yer görsənir. Ətrafda da aha doğrusu hər yer görsənir. Mükəmməl. Bu da qayadır, hə? Təbii ki. Ad qoymamısınız bu qayalara? Adam çıxan qaya. Bax, bu adam çıxan qaya. Doğrudan. Elə qulu. Mənim ayağım əsdi. Ehtiyatla, sən Allah arıq oğlansan. Bax, bax, bunu heç, bu təsərrüfatların hamısı biçilir qortu. Görürsəm, heç az biçilmir. Hamısı qalıbır, çünki yox yaşayır. Ay, biçən yoxdur. Burada məclis də qurmuşsuz yəqin, hə? Toylarımız da burada hər. Toy sonuncu toy nə vaxt olub bu kətdə? Biraz düş aşağı siz. Ya da burada dayının. Sən qorxma, mən qorxmuram. Mən qoy oturum. Çünki mən bu qayalarda böyüdüm. Sonuncu toy nə vaxt olub? Sonuncu toy bəlkə də 2017-də. 2017-də. Hə. Çadır toyu. Hə, çadır. Kimin toyu idi? 2015-də. Otur burada. Otur, kimin toyu idi? Bu indi görək kimi toyuq. Hələ burada yiyib içmək olub, burada gözəl yerlərdir. Allah Allah. Arıq. Adam başı gizəllənir həqiqətən. Allahım olsun. Bu qayalarda mən nə Allahın dostum, bu qayalarda odunla, ocaqla, şaxla, heyvanla, keçiylə. Deməli, sonuncu toy burada haradasa bir 10 il əvvəl olub, yoxsa 15? 6-7 il əvvəl, yox, 6-7 il. Bizim yaşayırdı, demirəm mi cəmalat hamısı? Son 5 ildə köç lap artdı. Ona qədər indi məsələ, atasından ayrılanlar da şərait quranmadı. Da dedi, burada nə şərait qurum, gedim rayonda qurum. İşləyir, gündə oturma, burada zalınmış. Burada yoxdur, heç şərait yoxdur. Tamam, burada köşk. Yəni, biri var ki, kənd, üzr istəyirəm, o birilə mənə inciməsin. Bu il ərzində getdiklərimdən, məsələn, kənd olub demişəm ki, valla inciməsinlər də özlüyümdə deyirəm, indi adı çəkmirəm. Deyirəm, valla burada yerdirli, gəlib də indi dikiblər, qalıqlarda başa düşdün. Bir də var, belə yerləri görürəm, bax onda o sözümüz var, havalanıram. Adam dəli olur ki, bu gözəllik. İndi elə yox. İndi sən buranın belə gününü görürsən. Burada elə olur. 10 günlərlə duman tisək var ha. Bax burdan vuru görmürsən. O çətinliklərlə biz yaşamışıq. Sən bu dumanda gəl heyvan otar. 100 qoyun, 50 qoyun qabağında otar, canavardan, çaqqaldan qorur. O da olur bura. Bəli, buranın elə pis günləri olur. Sən belə də görmə bunu. Burdan birdən 10 günlərlə yağış yağır. Yəni bu cəmaət bu əziyyətə qatlanır. Qardakı nət yağdı, başladı vəssalam. Burad, o Qubanın Xınalı kəndi var. Bax, eyni bax, bu şərait oranın şəraiti. Bu dəqiqə mən pasiyan televizor orada baxıram oraya. Oranın eyni bizim şərait. Yəni deyir ki, əziyyətləri də çox olub. Bəs yaxşı, indi öz aramızda bu atalarınız, babalarınız necə dözüb buna? Dözə-dözə gəlmişik də, indi zəmanə deyək. Baxdı, internet mi var idi? İnternetdə baxdı, gördü, dünya inkişaf eləyir, qabağa gedir. Uşaqlar, cavanlar durar mı burada? Fərz elə ki, bax, evləri bax, bu qayadan daşı çıxardırıq, bu evlərin hamısı onunla tikilir. Bu daşla tikilir evlərin. Mən onu deyirdim, bax, aradı oradan, bax, bu ev daşlarla. Bu qayalardan daş çıxıb, bax, daş çıxıb bu evlərin hamısı, gör, bax, bu dərədə evin yekəliyinə bax. İstifadə eləmək üçün odunla ora gedirəm. O da nəylə, ulaqla. Ulaqla, eşşəklə. Ulaqla gedirəm. Bir də kəl odun gətirirsən. Çətinlik çoxdur, burada çox çətinlik. Yüzdən getmək lazım. O vaxt da oradan da dözüblərsə, amma indi həqiqətən kişilər düz deyil. Ömür yaşayırlar, 80 il, 90 il, 100 il. Kişilər də düz deyil, indi baxır ki, statuslarda, orada, burada ki, plankəs belə yaşayır, belə dünya. Bu da Vaqif dayı da deyir, bu bir kişi də deyir ki, mənim bəs oğlum, mənim nəvələrim nəyə əksikdir onlardan? Get qardaş, yolun açıq olsun, get, get yaşa. Mən əziyyət çəkmişəm, sən çəkmə.
Çox təəssüf. İndi öz aramızdır. Qabaqki dövrdə savada bu dərəcədə inkişaf yox idi də savad. İndi adi zəif kasıb adam da uşağını oxudur. Ki rahat çörək yesin. Baxırsan ki acıq biridir. Uşağını oxudur. Oxuyur, uşaq da oxuyur. Savad da elm də inkişaf eləyir. Düzdürmü? Qabaqdan bu kətdən ildə 3 ildə bir uşaq məktəbə girər. Ancaq indi baxırsan ki, bir ildə 10-15-i məktəbə girir. Gidib oxuyurlar başqa kətlərdə. Gidib oxuyurlar başqa kətlərdə hazırlıq. Xüsusi olaraq yenə də qeyd edirəm ki, buranın insanları başqa rayonlara getməyiblər. Bu dəqiqədə Tovuzdadılar. Yəni bir ayaqları buradadılar. Buradadır. İnanın, həqiqətən də bu kətdə mən artıq əminəm. Qaz olarsa, təbii ki, o da gələcək, görəcək, niyə gedirəm bir də. O, onsuz da onlar bu dəqiqə öz evlərində deyirlər. Qızının evində olan kim, oğlunun evində olan kim, qohum evində, kirayədə qalan kim. Onun da canı buradadır ki, gedərdim, bir baxar qaydardım, görərdim nə var, nə yox. Buna da zulüm çəkin, baxın. Bir dəfə şərait olanda insanlar yaşayır artıq. Sən buzovlarındır, dedin, eşitim onu. Nə gəzir, xəbərləri var mı? Sən buradasın. Elə belə axtarırdın sən. Yəni axtarırdın. Necə gəlib çıxıb bura? Oğlum axtarırdın. Mənim adı oradan, oradan biz bu qədər məsafə gəlmişik. Kəndinin o biri başından buzovlar gəl. Örücümüz də xamdır, yaxşı ot var. Burada bilmirəm nəyə gəlir. Yox, inəklər, mallar gəlib bura. Dayı, nobat da yoxdur. Nobat deyirdiniz siz. Nobat ki, nobat yoxdur. Nobat idi burada hər şey. Kişi, dayı, sənə belə bir şəkilini yaxşı seçin belə bax. Fondan, qəşək düşürsən ha. Sağ ol. Sən də gözəl düşürsən. Gözəl. Allah ömür versin. Allah hoş gəlmişsin. Sənin verilişini mən qram-qram izləyirəm. Allah kömək olsun. Nəsə işim olub, başqa yerdə olmayandı. Evdə oldum, şüso. Baxmalıyam bəs sana. Allah canını sağ olsun. Hamıyla da Josku hərəkət nəyi var? Allah köməyin olsun. Allah səni var eləsin, sizləri var eləsin. Övladın da xəstədir dedin, Allah şəfə versin. Dualarımız, biz izləyənlərin hər birinin duası övladınla olsun. Hər ağıza bir dua, inanın ki, təsir də möhkəm olur. Allah köməyin olsun. İlqar, sənə də təşəkkür edirəm. Sən böyük bir sınaqdan keçirdin bizi bura gətirməklə. Gedəndə premiya yazacağım sənə. 5 manat. Çox oldu da 5 manat. Yox elə, yox. Zarafat eləm, dayanışına, duruşuna bax. Allah canını sağ eləsin. Oğlu da yeri gəlmişkən hərbiçidir. Dünən atayla oğlu da qovuşdurdum Ağstafada. Dedim ki, qoy gör. Bəli, bəli, görüşdülər. Allah. Bu da kəndin arxa. Bura arxa tərəfi gedir də. Onlar da bu kəndə aiddir, ha, o evlər. O kənd tam orada yaşayır. Qayana boynu. Bura deyirik qayana boynu. O evlər də baqqallıdır. Bu aşağı kəndimizdə. Yəni, eyni kənddə baqqallı. Bir də gələndə orada qalır. Onun atan yaşayır. O yetkəbın. O tərəfində görünür, qolu kişinin atıq yurdu o deyə uğraq. Bax, indi siz dediniz də biraz əvvəl ki, gəliblə burada, yəni oğulları mal qarasını uğurluyumuşlar da belə. Bax, görün, görsünüz, mən də dedim ki, düşməndən qorunmaq üçün elə bir yer seçirlər ki, haradan insan gəlsə görsünlər. Bəli, bəli. Görsünə, bax, əsas da bax, orada qurublar ki, sağdan, soldan, aşağıdan, yuxardan insan gəlsə, biri çıxıb deyərmiş ki, məsələn, filan kəs gəldi. Ay, sağ ol. Bu da ki, önəmlərdəndir, bax. Yavaş ki, hansı? Bu deyə, bax, bu deyə. Allah verir kişinin ata yurdudur. Ay, sağ ol. İndi də Allah verir kişinin oğlanlarını yaşayır, belə deyək, əkir, təpir. Otaqdan o tərəfə Gedəbəydir. Bax, haça qayı eşidirsən, bax, o hündür haça qayı. Ora. Bəs bu çayın adı nədir oradan xan? Zəyəm çay. Zəyəm çay, hə, Zəyəm çayın yanında yoxa bilsin. Ora, bu Sarastovka deyilir. Bu yuxarı. Yeni. Deməli, biz burada şəkil çəkdiririk. Onlar da orada bizdən kənarda hələ də bu problemlərdən danışırlar ki, doğrudan da heyif bu kənddən. Can, ayaq, saqqallı, can. Heyif doğrudan da bu kənddən. Heyif bu kənddən. Deməli, Allah verdiyi evlər ailəsindəyik. Evin şirinliyini həm göstərək, mən də bir təsadüf oldu burada. Vüqar dayının anasının il dönümüdə Allah rəhmət eləsin bir daha göstərdim. Təsadüfən burada baxmayaraq 4 ailə var, biz də gəlib. Qismət oldu ki, iştirak edə bilək məclisdə. Bir daha Allah rəhmət eləsin. Və buradayıq. Və evin də səliqəsi, valla, bax, belə gözəlliyi adamı var. Bəzən deyirlər ki, şəraiti müxtamı görürsünüz, necə səliqəli saxlayıblar evi. Bu da adətlərimizdən də bizim, hə, divara. Nə deyirsiniz siz buna? Gəvə, xalça vururlar ki, bax bu səliqəli. Yəni o şəkil prostor yerə vurulmasın. O mənada, hə, şəkillər birbaşa divara vurulmasın. Görək, o vaxtından qalıb, o adətlər.
Ona görə bu formada saxlayırlar. Bu kişi də deyir, bir ayağım buradadır, hə, Vaqif dayı? Bəli, bəli. Gedib gəlirəm bir ayağım bu kətdəri. Duramıram, darıxıram. Arvatdan ötürü darıxmırsan, amma kətdən ötürü darıxırsan. Bəli, bəli. Hə, əsas kətdir. Bəli, bəli. Duranda... Deməli, qəribə bir sofadır, aha. Baba, bura odun keçirdir, odun yeri. Aha. Bax, bunu açırsa bəri, şişləri düzürsa, orada da yeri var arxada. Kabab olur. Kababını elədim. Bax, bunu açdım. Baba, çörəyini pişirirsən. Allah Allah. Pişirdin mi? Bugün səhərsi günü sidirsə çörəyi. Buraya qoysan, isinir. Bax, burada su qabıdır. Kırantı zadı, doludur, suyu zadı. O da qaynasın çay, hə? Bəli, yox, evdə istifadə edir. Qaz yemək. Ay, əlimi yür. O xarçı su. Bu çox evlərdə var bu. Ay, əziyyət çəkmişsiniz, Allahın dozun. Çox evlərdə belədir. Qonşul, yox, buraya qoy, gəlin. Deyib yox, oturaraq orada. Çox evlərdə belə sobadır, yoxsa... Var, həb kətdir, demək olar ki, 70 var. Qəşək. Gəlin, qadın, gəlin. Keçmiş Qarabağ müharibənin iştirakçısıdır. Bu da onun şəkilidir, şəhid. Ortadakı milis polkovniki. Cənab İldar müəllim. O biri əmimdir, bu da şəhidimiz. Şəhidimiz. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah keçənlərimizə rəhmət eləsin. Evin də şirindir, ha, səliqəlidir evin. Allah köməyin olsun. Çox səliqəli evdir. Bu dədəsi tikdirən evdir, təzə də olsa, yəni səliqəli evdir. Hə, dədəniz, atanız tikdirib, hə? Hə, bu atamın evidir. Yuxarçı da elə demək olar ki, atamla hər ikimiz tikdirmişik. Mən tikdirdiklərim. Biri Bakıdan, dədə Qorqudda, bəyək qardaşı deyilir. Biri də rayonda, bax, bunlarla qonşuyam Dondarda. Yalnız cəmaat gedib deyilir. Bir az əvvəl maşın çox olurdu, cəmaat olanda. Axşam dostu, gecə dostu deyirdin, yaxın filankəs rayondan gəlir. İndi adi bir maşın səsi gələndə də çölə çıxırsan ki, görüm o haraya gedir. Çünki yox daxır heç ki. Elə biz bayaq gələndə 2-3 oğlan vardı, o biri kətdən idi halbuki. Nə yaxşı bura maşın gəlib, sonra gördülər bizi. Deyir, yenə də sizin bacınızın dediyini xatırlayıram, dedi, səs küy istəyirik bu kətdə. Yəni, başqa söz yox, səs küy. O maşını araşdırıram ki, o maşın haraya gəldi, nəyə gəldi, kimin qapısına getdi bu? Çünki səhərsi gün məndən soruşacaq ki, nəyəm? Kafeyiniz var idi, aqsaqqallar hara yığılırdı? Bizdə kafe, hamı öz evində. Çayxanaya, çayxana. Yox, yox, bizdə olmuyor burada. Bir-birinizin evində. Onu mən dünən bizim əməkdaşlara... Dursa da, axşam, bir axşam getdik bizə, domino oynadıq, vaxtı keçirdik. Dağıldıq, sabah axşam sizə, bünün axşam... Mən dünən dedim mi sizə? Dünən dedim ki, bu zonada bir qəribə bir hal var, yaxşı mənada. Bax, bu zona, ümumiyyətlə, bu kənd yox, Tovuzun özündə bu xasiyyət var. Bir-birlərinin evlərində. Bax, bu gün otururlar tutaşı Vaqif dayının evində, yiyirlər, içirlər, deyirlər, gülürlər. Ay, sağ ol, iki gün keçirin, üç gün o birinin evində. Bax, bu formada, hətta açıq deyə, mən misalı belə qeyd elədim ki, soruşdu əməkdaşlar ki, ən çox bura nəyə demişəm ki, bir müəmm ölüm hadisələr olub Tovuzda gəlmişəm və onların heç bir kafedə baş verməyib. Evdə olub. Evdə olub, çox təəssüf. Çünki o mehribanlıq da olub. İndi içəndə indi olub da mübahisə olub, söz yox. Amma o mehribanlığı deməyim odur ki, bax, görürsünüz, çay evi də yoxdur burada. Nə üçün? Bir-birlərinin evlərinin. Elə hallar vabşi olmuyub. Həyatı boyu bizdə, məsələn, mən səninlə qabaqlaşırım. Olma, sən mənlə. Qabaqlaşmayan dava edeyim də. Çölə getmişik, yoduna, heyvana getmişik, yoldaş günü. Səhər getmişik, bir qismə çörəyimiz olub, yarı bölük yemişik. Yəni, bizdə bax, belə mehribançılıq olur. Allah köməyiniz olsun. Bu gündə rayonda qabaqlaşırıq, topalaşırıq, xeyirdə, şəhərdə nə tər var o qaydı.
Nə olsun, sadəcə burdan köçüb gedir. Allah köməyiniz olsun. Yekunlaşdırırıq artıq. Minnətdaram. Bir daha deyirəm, elə bu həm də Baqqal haqqında bir sənədli film olsun. Sizlər üçün, gələcək nəsil üçün. Bax o gələcək nəslin nümayəndələri ilə paylaşacaqlar kəndimiz, obamız və fəxrlə də deyə bilərlər ki, cənnət bir yerimiz var idi. Amma təəssüf ki, yenə də deyirik, boşalıb, amma yenə də qorumaq olar bəlkə də. Yenə də şans var. Qazımız olsa. Şans var. Çünki o biri kəndlər kimi 20 il, 30 ilin yox. Qazın var evində. Gedib qalacaqsan evə. Son 5 ildə. Son 5 ildə bu kənd boşalıb. Yəni əvvəllər yox, son 5 ildə. Bax məsələn, da... bax bu gedəsi deyil. Artıq görürsən evin hər yanını dəmir rif qayıb bağlayıb. Bu deyə bax o ev. Bəli. Yəni fot çıxıb gedir. Qapısını bağlayıb çıxıb gedir. Son ildə. Son ildə baş verdi bu. Hər halda gündüz çəkirsə bunu. Sən gecə gəlib heç oradan bəri gələnməz. Gecə bura artıq birbaş səs-küy ola, işıq ola. İndi icra hakimiyyətlərində dediyimiz kimi kəndlərlə, bölgələrlə, hörmətli cənab başçılar da bu kimi şeylərdə diqqətli olurlar, söz yox. Mən inanıram ki, əgər istəsələr, elə Tovuzun icra başçısı sizləri yığa bilər bir yerə. Və dediyimiz kimi bu qaz məsələsini, bax indi bunlar deyir də, belə deyir, lap belə deyim ki, xətirlərinə dəyməsin. Bu kişilərin yalancısıyam. Şahid olmaq üçün, təsdiq eləmək üçün 20 ailə, 30 ailə yığışa bilər bir yerə. İcra hakimiyyətində və yaxud da bu kənddə onlar yazılı söz verə bilərlər ki, buranın qazı olsun. Ən azı 20 ailə, ən azı qayıdacaqlar və bu kənd də qaynayıb qarışacaq. Biri, bilirsiniz necə, həvəsləri olacaq da, bu kişilərin həvəsi olacaq ki, məsələn, Famil qayıtdı, Səlim qayıtdı, nə bilim, Abdullah ailəsi ilə qayıtdı. Bu, o gözəllik var, burdan bir uşağı harasa buyurmağın özü də bir gözəllikdir. Yoxdur, burada uşaq da yoxdur ki, kimisə buyurarsan ki, get filan kəsi çağır. Ayağına bir daş düşürdü, qaldıramırsan, kimsə yoxdur ki, onu sən üstün götürürsən. Onu, məsələn, söz verə bilərlər, yazılı, şifayı və bu qaz məsələsi həll olunur. Özə ki, bura qaz çəkilsə, o biri 2-3 kənd də xeyrini görəcək də. Hələ ki, onlar yerindədir. Bu, o demək deyil ki, o gördüyümüz o kəndlər bu taliyə yaşamayacaq. Yəni, indi hələ ki, 100%-ə yaxın onlar öz yerlərindədir. Amma əkəcəklər, becərəcəklər, kənd təsərrüfatı, bu işdə, bəli, bu işdə kənd təsərrüfatı nazirliyi də maraqlı olmalıdır. Digər qurumlar da maraqlı olmalıdır ki, bu kənd abadlaşsın deyə. Bax, bir mənalı olaraq. Başqa bir səbəb yoxdur. Təşəkkür edirəm, minnətdaram. Allah razı olsun hər birinizdən. Salam olsun. Siz də xoş gəlirsiniz. Can, Allah köməyin olsun. Salam olsun bütün Baqqal əhlinə. Sağ ol, Baqqallı. Baqqallı. Baqqallı əhlinə. Yeni qoşulanlar ola bilər, deyə bilər adın mənası. Kişi dedi, Baqqal. Yəni, gəlib qalıblar bu kənddə. Ondan sonra yaşamağa davam edirlər. Ta ki, son 5 ilə kimi